Salam əziz izləyicilərim. 2021-ci ilin oktyabr ayının 17-sinə olan büzlər haqqında günlük proqnozları nəzərinizə çatdırmaq istəyirəm. Əvvəlcə bir məlumatda xatırladım ki, YouTube kanalımda büzlər haqqında həm aylıq proqnozları, həm həftəlik proqnozları, həm də günlük proqnozları yayımlayıram. Kanalıma abunə olub, digər proqnozları da izləyə bilərsiniz. İndi isə keçək proqnozlarımıza. Beləliklə, Qoç bürcü. Qoçlar bugün daha çox karyerada yüksəlməyə can atacaqlar. Səhər saatlarından xərclərinizin bir qədər artacağı görünür. Günün birinci yarısında görəcəyiniz işlər də sizi bir qədər çox yoracaq. Ancaq həvəslə işləsəniz zəhmətinizin bəhrəsini də görəcəksiniz. İndi görəcəyiniz işlər karyerada yüksəliş üçün sizə təkan verəcək. Günün birinci yarısında karyera ilə bağlı başqa məkana üz tutacağınız da görünür. Həmin məkanda görəcəyiniz işlər sizi bir qədər əsəbləşdirə bilər, ancaq təmkinli olmağa çalışın. Günün ikinci yarısına doğru isə daha çox planlar üzərində işləməlisiniz. Axşam saatlarında sevdiyiniz insanla xoş anlar yaşayacağınız görünür. Gecə saatlarında isə kariyerinizdə yüksəliş üçün şans əldə edəcəksiniz. Çalışın ki, bu şansdan istifadə edə biləsiniz. Buğa bürcü. Buğalar bugün daha çox yeni işlərə başlamağa can atacaqlar. Səhər saatlarında xərclərinizin bir qədər çoxalması əsəblərinizin də gərginləşməsinə səbəb olacaq. Günorta saatlarına qədər iki müxtəlif insanla mübahisələriniz və münaqişələriniz olacaq. Ancaq bu mübahisələr heç nəyi dəyişməyəcək. Günün ikinci yarısına doğru karyeranızla bağlı yeni planlarınızı ortaya atacaqsınız və həmin planlarla bağlı iki müxtəlif təklif də ala bilərsiniz. Həmin təklifləri qəbul etməyə dəyər. Həmin təkliflərlə bağlı bir qədər xərciniz çıxsa da demək olar ki, istədiyiniz nəticəni qismən də olsa əldə edə biləcəksiniz. Gün ikinci yarısında aldığınız təklifləri qəbul etməlisiniz. Axşam saatlarında isə həmin təkliflərdən irəli gələn işlərə nə zaman başlayacağınızı qərar verməlisiniz. Əkizlər bürcü. Əkizlər bugün daha çox planlar və proqramlar üzərində işləyəcəklər. Səhər saatlarında özünüzü bir qədər narahat hiss etsəniz də işlərinizin ardınca getməyə çalışın. Onsuz ki, səhərdən neqativ yüklənmişsiniz. Günün birinci yarısında bir qədər gəlir də əldə edə biləcəksiniz, ancaq bu gəlirlər mübahisəli pullar olacaq. Çalışın ki, ətrafdakı insanlarla çox da böyük mübahisələr yaratmamağa çalışın, ancaq haqqınızı da tələb etməlisiniz. Günorta saatlarına doğru gördüyünüz işlər sizi bir qədər çox yoracaq, ancaq işlərinizin öhdəsindən gəlməyi bacarmalısınız. Aldığınız təklifləri də qəbul edə bilərsiniz, ancaq həmin təkliflərə öz ideyalarınızı da tətbiq etməyə çalışın. Axşam saatlarına doğru əsasən planlar və proqramlar üzərində işləyəcəksiniz və günün əsas işi də sizin üçün bu olacaq. Çalışın ki, planlarınızı qüsursuz şəkildə qura biləsiniz. Gecə saatlarında isə növbəti günlərin işlərini planlaşdırmalısınız. Xərçəng bürcü. Xərçənglər bugün daha çox mübahisələrdən və münaqişələrdən özlərini gözləməlidirlər. Səhər saatlarından özünüzü bir qədər narahat hiss edəcəksiniz. Buna baxmayaraq işlərinizin ardınca getməlisiniz. Çünki işləriniz həddən artıq çoxdur. Günün birinci yarısında öz ideyalarınızı da irəli sürəcəksiniz. Həmin ideyaları həyata keçirmək üçün pulla xərcəməli olacaqsınız. Günorta saatlarına doğru kariyera məsələlərini ortaya atacaqsınız, kariyeranıza da pul xərcləməli olacaqsınız. Gün ikinci yarısında görəcəyiniz işlər sizi bir qədər çox yora bilər, ancaq elə düşünəcəksiniz ki, başqa insanların da işini sizə yükləyiblər. Ona görə də ətrafınızdakı insanlarla mübahisələr edəcəksiniz, ancaq mübahisələrdən qaçmalısınız, çünki siz öz işlərinizi görürsünüz. Sadəcə düşüncələriniz bir qədər qarışıb. Gecə saatlarında isə karyeranızın növbət günləri üçün yeni adımlarını planlaşdıra bilsəniz daha yaxşı olar. Şir bürcü. Şirlər bugün daha çox alış-verişə can atacaqlar. Səhər saatlarından özünüzü bir qədər əsəbi və gərgin hiss edəcəksiniz. Ətrafınızdakı insanlarla mübahisələrinizin yaranacağı görünür. Günorta saatlarına doğru yeni planlar quracaqsınız. Həmin planlardan irəli gələn işlərə günorta saatlarında başlaya biləcəksiniz. Ancaq çalışın ki, öz ideyalarınızı həyata keçirərkən ətrafınızdakı insanlarla ikinci dəfə mübahisələr yaratmayasınız. Günün ikinci yarısında özünüzü bir qədər halsız və yorğun hiss edəcəksiniz. Axşam saatlarına doğru isə
Nəhayət ki, alış-verişlərə gedə biləcəksiniz. Əsas alış-verişlərinizi bu zamana saxlamağa çalışın. Gecə saatlarında isə növbət günlərin maddi məsələlərini planlaşdırsanız daha yaxşı olar. Qız bürcü. Qızlar bu gün daha çox karyerada yeni addımlar atmağa çalışacaqlar. Səhər saatlarından gördüyünüz işlər sizi bir qədər çox yoracaq. Əsas işləriniz günorta saatlarına qədər uzanacaq. Bu gün 3 müxtəlif istiqamətdə xərclərinizin də çıxacağı görünür. Əsasən günorta saatlarında karyerada yüksəliş şansı əldə edəcəksiniz. Ancaq elə düşünməyin ki, həmin şanslarla bağlı pul xərcləyən kimi hər şey qaydasına düşəcək. Çalışın ki, axşam saatlarına doğru maddi məsələlərdə sizi aldatmasınlar. Gecə saatlarında isə karyeranızın növbət günləri üçün yeni addımlarını planlaşdırmağa çalışın. Tərəzi bürcü. Tərəzilər üçün bu gün karyera ilə bağlı uğurlu gündür. Səhərdən başlayaraq ağır və yorucu işlərlə məşğul olacaqsınız. Ancaq demək olar ki, hər şey qaydasındadır, narahat olacaq bir şey yoxdur. Günün birinci yarısı sevgi məsələləri üçün də uğurlu zamandır. Günorta saatlarında aldığınız iki müxtəlif təklifi qəbul edə bilərsiniz. Gün ikinci yarısına doğru isə karyeranızla bağlı yeni planları həyata keçirməyə çalışacaqsınız. Həmin planlara az miqdarda pul da xərcləməli olacaqsınız. Axşam və gecə saatlarında isə karyeranızda yüksəliş əldə etmək üçün şanslar əldə edəcəksiniz. Həmin şanslardan çalışın ki, layiqincə istifadə edə biləsiniz. Əqrəb bürcü. Əqrəblər bu gün daha çox maddi məsələlərin həllinə vaxt ayıracaqlar. Səhər saatlarından görəcəyiniz işlər sizi bir qədər yoracaq, işlə bağlı başqa məkana üst tutmalı olacaqsınız. Həmin məkandakı işləriniz də qaydasında gedəcək. Demək olar ki, yetərincə qazanc əldə edə biləcəksiniz. Ancaq pullarınızı çox görüb, çox da bədxərclik etməməyə çalışın. Günün ikinci yarısına doğru aldığınız təklifi qəbul edə bilərsiniz. Həmin təklif də sizə müəyyən qədər gəlir gətirəcək. Axşam saatlarında yenidən xərclərinizin artacağı gözlənilir. Gecə saatlarında isə növbət günlərin maddi məsələlərini planlaşdırsanız daha yaxşı olar. Oxatan bürcü. Oxatanlar bu gün daha çox səhhətlərinə diqqət yetirməlidirlər. Səhər saatlarından iki müxtəlif ideyanızı həyata keçirə biləcəksiniz. Günün birinci yarısında xərclərinizin də bir qədər çox olacağı görünür. Səhər saatları sevgi məsələləri üçün də uyğun zamandır. Günorta saatlarında öz ideyalarınızı həyata keçirərkən, ətrafınızdakı insanlarla mübahisələr yaratmamağa çalışın. Bu mübahisələrin heç nəyə xeyri olmayacaq. Gün ikinci yarısında bir qədər büdcənizdə artım da əldə edə biləcəksiniz. Karyera ilə bağlı məsələləri isə növbət günlərə saxlamaq lazımdır. Axşam saatlarına doğru özünüzü bir qədər narahat və gərgin hiss edəcəksiniz. Səhhətinizin qeydinə qalsanız daha yaxşı olar. Gecə saatlarında isə növbət günlərin maddi məsələlərini düşünməyə çalışın. Oğlaq bürcü. Oğlaqlar bu gün daha çox karyeraya önəm verəcəklər. Səhər saatlarından gördüyünüz işlər bir qədər ağır və yorucu olacaq, ancaq zəhmətinizin bəhrəsini də görəcəksiniz. Günün birinci yarısı sevgi məsələləri üçün də uğurlu zamandır. Günorta saatlarında çoxdan da planlaşdırdığınız işlərə başlaya biləcəksiniz. Həmin işlər həm gəlir, həm də karyerada yüksəliş gətirəcək. Axşam saatlarına doğru xərcləriniz bir qədər çoxala bilər, ancaq karyeraya çox da böyük məbləğdə pul xərcləməməyə çalışın. Gecə saatlarında isə karyeranızla bağlı yeni planları həyata keçirə biləcəksiniz və karyeranızda yüksəliş şansı əldə edəcəksiniz. Dolça bürcü. Dolçalar bu gün daha çox karyerada yüksəlişə can atacaqlar. Səhər saatlarında əsasən planlar qurmağa çalışacaqsınız, həm də günün birinci yarısında həmin planları həyata keçirməyə can atacaqsınız. Günorta saatlarına doğru karyera ilə bağlı iki müxtəlif istiqamətdə pul xərcləyəcəksiniz. Günün ikinci yarısında karyeranızla bağlı başqa məkanda üst tutacağınız görünür, həmin məkandakı işləriniz isə bir qədər sizi əsəbləşdirəcək. Çalışın ki, təmkinli olasınız. Bugün ümumiyyətlə karyerada yüksəliş şansları ələ düşəcək, ancaq həmin şanslardan istifadə etmək bir qədər çətin olacaq. Maksimum dərəcədə diqqətli olmalısınız. Gecə saatlarında isə karyeranızın növbət günləri üçün yeni addımlarını planlaşdıra bilsəniz daha yaxşı olar. Balıqlar bürcü.
Balıqlar bu gün daha çox maddi məsələlərlə məşğul olacaqlar. Səhər saatlarında xərclərinizin bir qədər çoxalacağı görünür. Ancaq çalışıb gün ortaya qədər gəlir də əldə edə biləcəksiniz. Günorta saatlarında gördüyünüz işlər sizi bir qədər çox yoracaq, ancaq bu işlər kariyeranızla bağlı önəmli işlərdir. Günorta saatlarında sevdiyiniz insanlara da vaxt ayırmalısınız. Əgər günorta saatlarında doğmalarınıza vaxt ayıra bilməsəniz, sizə yaxın olan iki insanla aranızda mübahisələrin yaranacağı görünür. Axşam saatlarına yaxın isə günün yığılıb qalmış işlərini tamamlamalı olacaqsınız. Gecə saatlarında əsas maddi gəlirlərinizi və maddi xərclərinizi götür-qoy etməlisiniz. Əziz izləyicilərim, bugünlük proqnozlarım bu qədər. YouTube kanalıma abunə olub, digər proqnozları da izləyə bilərsiniz. Kanala abunə olarkən, zınqrov işarəsini vurmağı unutmayın ki, yeni videolar yüklənərkən xəbərdar olasınız.